Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 24 oktyabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Qoç bürcü. Yersiz qürrələnməyiniz, özünüzü tərəflənməyiniz ünsiyyətdə olduğunuz adamlarda sizə qarşı ikrah yarada bilər. Çalışın ki, sadə və səmimi olasınız. Axşama yaxın təzə xəbərlər eşidəcəyiniz gözlənilir. Bu, böyük ehtimalla pul, maliyyə, yaxud da işlə ilə bağlıdır. Boğa bürcü. Ümumi passivliyinizi nəzərə alıb fəaliyyətə ara verin. Əsas enerjinizi bütünlüklə istirahətə və səyahətlərə həsr edin. Günün ikinci yarısında istənilən mübahisə və riskdən yayının. Akizler bürcü. Maddi problemlər nəzərə almasaq, bu təqvimdən narazı qalmağınıza elə bir ciddi əsas yoxdur. Ulduzlar insanlara baxışlarını kökündən dəyişməyi tövsiyə edir. Əsəblərinizi qoruyun. Xərçəng bürcü. Saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər münaqişəli məsələlərdən uzaq olmağa çalışın. Kiminsə özü yaratdığı problemi düzəltmək fikrinə düşməyin. Sonrakı saatlarda isə, yəni günorta saat 2-dən sonraki saatlarda isə vaxtınızı daha çox istirahətə, əyləncələrə, yəni daha çox işdən kənar məsellərə ayırın aid eləməyiniz yaxşı olar. Şir bürcü uğurlu gün hesab eləmək olar. Günün birinci yarısında qazanmaq, nahardan sonra isə xoş təsadüflərlə rastlaşmaq şansınız var. Yeni əlaqələrə ciddi və perspektivli yanaşın. Bu yalnız xeyriniz ola bilər. Qız bürcü İlahi prinsiplərə xüsusi əhəmiyyət verin, günahlarınızın yuyulması üçün dualar edin, sevdiyiniz adamda özünüzə qarşı rəğbət yaratmağa çalışın. Uzaq səfərləri isə mümkün qədər təxirə salın. Tərəzi bürcü. Cərəyan edən proseslərə çılğın tərzdə yanaşmağınız heç bir irəliləyişə təkan verməyəcək. Odur ki, müdriklik göstərməyiniz tələb olunur. Yeni əməkdaşlığa ciddi tərzdə yanaşın. Əqrəb bürcü. Bürcünüz başlayandan sanki e, qayğılarınız da artıb. Yəni dünəndən bilirsiniz, dünənki proqnozda geniş danışdım. Hətta dünənki proqnozun, yəni 23 oktyabr proqnozunun ilk şərh yerində sizin üçün bir sürprizim də olub ki, kimlərsə baxmayıbsa təkrar baxa bilər. E, yəni bir az bu iki gündə qayğılarınız sanki e, artıb, qarşınızda duran vəzifələrin öhdəsindən çətinliklə gəlməyiniz sizi səbirsiz edir. Aslında bu 2 gündə yox, çoxdan başdı, bu 2 gündə hələ də davam edir. Ona görə biraz dözümlü olun. Ulduzlar varlanacağınızı da bildirir. Həm də bilin ki, dünən də dedim, bu gün də deyirəm ki, bu gün sizin artıq sizin 2 gündür bürcünüz başlayıbsa, deməli hamidan enerjili, güclü, şanslı olacaqsınız. Lazımdır bundan öz qabiliyyətinizə görə, öz analitik qabiliyyətinizə görə istifadə etmək. Ox atan bürcü Passiv bir gün yaşamalı olacaqsınız. Özündən müşkəbəklik, həmya yuxarıdan aşağı baxmaq kimi mənfi xüsusiyyətlərdən uzaq olun. Demirəm eləsiz, amma yəni bu gün o şeylərə yaxın getməyin. Yeni işgüzar təkliflərini isə raddə eləməyə dəyməz, çünki onun perspektivi var. Oğlaq bürcü hər mənada uğurlu bir təqvimdir. Sevdiyiniz adamlarla ümumi dil tapmağınız əsas işlərinizin gedişində müsbət çalarlar əmələ gətirəcək ə bu gün gecənizi öz evinizdə keçirməyiniz daha yaxşı olar. Su tökən bürcü. Ailə sevgi münasibətlərində bəzi xoşa gəlməzliklər rastlaşa bilərsiniz. Boş yerə haqq yü qaldırmayın. Hər şeydən əvvəl ətrafınızda müsbət aura, xoş mühit yaradın ki, qurtulasınız. Balıqlar bürcü. Hər hansı işdə tək başına addım atmaqdan vaz keçin. Əməkdaşlıq zəmnində isə uğurlara yetişəcəyiniz gözlənilir. Elə həftənə ilk günündə belə addım atmaq yaxşı olar. Saat 16-dan sonra, yəni axşama doğru, saat 4-dən sonra perspektivli perspektivi sual altında olan danışıqlardan imtina eləyin. Yəni içinizdə şübhə yaradan, şübhə oyadan, həm işə, yaxda adama şübhə varsa belə danışıqlardan uzaq olmalısınız, imtina eləməyiniz yaxşı olar. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayınlarımıza baxmağı, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.